Amma bilməliyik ki, Xocalı üçün də, Qarabağ üçün də ədalət biz bu ölkəyə sahib olanda gəlib çıxacaq. Onun üçün yorulmadan, usanmadan çalışmalıyıq. Deyilən 25 gün. Rüsvayçılıq, qoy millət görsün bunu. Və buna görə kim utanmalıdır? Biz mi? Qarabağı sevdiyimiz üçün, Xocalı canilərinin məhkum olunmasını tələb etdiyimiz üçün, o bağlı küçələrdən müxtəlif manevrlərlə gəlib bura saatlarla vaxt itirdiyimiz üçün, yoxsa bizim qabağımızı kəsib şəhidində sahib çıxmağımıza imkan verməyənlər mi? Yoxsa millətin heç olmasa şəhidinin anın mərasimində də kütləvi görünməsini özünə təhlükə sayanlar mı? Kim utanmalıdır? Azərbaycan xalqı görür, bilir bunun hamısını. 25-25 buraxacaqlarmış. Bəlkə bir-bir buraxsınlar. Bəlkə bu ölkəni bir tövrüşdə kanslar yeri elan eləsinlər. Nə deməkdir bu? Niyə görə 22 il heç bir polis müdaxiləsi olmayanda biz ziyarətimizi elədik? Burada şəhidi anmağa gələn insanlar bir-birinə hansı qanunsuz hərəkət edir? Heç insanlar bir-birinin ayağını tapdamaz. Bizim hamımız kədər içindəyik. Millətimiz Xocalı faciəsində sadəcə yalnız qətliyəmə məruz qalmayıb, həm də təhqir olunub. Tariximizin ən ağır faciəsidir. Biz yas yerinə gəlmiş kimiyik. Mütövlükdə millət olaraq o acını yaşayırıq. Niyə bu adamlar təzədən tikə parça edilməlidir, xırda qruplara ayrılmalıdır? Niyə bunlar bir arada ola bilməz? Var mı bunun cavabı? Yoxdur cavabı, ağıllı cavabı yoxdur. Amma bunlara görə var cavabı. İnsanlar hansı məqsədlə olursa olsun bir araya gəlməsinlər. İnsanların, vətəndaşların bir araya gəlməsini özləri üçün təhlükə sayırlar. Bax, cavab bundan ibarətdir. Ona görə də məhz müxalifət qüvvələrinin gəlib burada izdihamlı ziyarətlər təşkil edə bilməsinə imkan verməməkdən ötürü bütün bu oyunu qururlar. Çox təəssüf edirəm. Əlbəttə, bugün acı bir gündür və bizim də hər hansı bir marağımız yoxdur ki, hətta yaradılan maniyələrə baxmayaraq hər hansı bir qarşı durumu olsun. Amma bütün bunu millətə yaşadanlar utanmalıdırlar. Nə deyə bilərsiniz? Ali bəy dedi, utanç vericidir. Xocalı soyqırma, Xocalı cinayətinə Koçaryan rəhbərliyə edildi. Onu həyətə keçənlərdən biri odur. Ermənistan xalqına qarşı etdiyi cinayətə görə Koçaryan indi həbsdədir. İlham Əliyev onu siyasi məhbus sayır. Onu müdafiə edir. Bax, indi əlaqəni tutun. Niyə burada Xocalı soyqırımını, abidəsini ziyarət eləməyə gələnlərə maniçilik görədir? Onların qabağı alınır, amma adam Koçaryanı siyasi məhbus sayır. Onun hüquqlarını müdafiə edir, onun azad olunmasını tələb edir. Həmrəyidlər bu məsələ. Yavaş yavaş. Bir dəqiqə. Bu günün xatirinə, sakin.
Allah balalarımızı Xocalıdan da püskürə qoysun. Belə sizin Xocalıdan da püskürə qalasın. Bir dəqiqə gözünüzü, bir dəqiqə. Bir dəqiqə gözünüzü. Yorulduları çəkmişim, çəkmişim. Bir dəqiqə, sən burada. Emil müəllimə dedi ki, mən sənə rəhbərlik edirəm. Qabağa keçsinlər, buna baxın. Siz də nəzər telefonu qabağa keçsinlər, buna baxın. Aynen. Onları qabağa aparın. Mən Emil müəllimə tamamilə bir yerdə. Mən sizi zəif göstərmək üçün, az göstərmək üçün mü edir bunlar? Əslində, bəli, gözəl dedi. Əslində, Azərbaycan xalqını zəif göstərməyə çalışırlar. Çünki Azərbaycan xalqı şəhidini nə qədər hörmətlə ansa, nə qədər kütləvi ansa, nə qədər Xocalı canilərinə, Köçəryanlara, Sarkisyanlara, hamılıqla ittiham irəli sürsə, təkcə Xocalı üçün yox, Qarabağ üçün də azadlıq tələb eləsə, Azərbaycan xalqı güclü görünər. Azərbaycan xalqının güclü görünməsini istəmirlər. Və ona görə bax, bu oyunları çıxardırlar. Hər dəfə 20 yanvarda, Xocalıda, Azərbaycanın müqəddəs günlərinə münasibətə siz baxın. Nə olsun ki, yaxşı, tutaq ki, biz indi hissə-hissə getdik, bir-bir getdik. Nə dəyişəcək? Bunu bütün ölkə görür ki, yolları bağlayıblar, bu imkanları verməyiblər. Bunu bütün ölkə görür. İndi bunu eləməyin hansı mənası var? Heç bir mənası yoxdur. Ona görə də, mən hesab edirəm ki, gedək, bəli, gedək, qoy adamlar da buraxsınlar, o qalanlar da orada getməsinlər qarşı durmaya. Bir mənası yoxdur. Azərbaycan xalqı gördü ki, kim bunu eləyir, kimlər eləyir, gedək. Gedək, Koçaryanı siyasi məhbus kimi tanıyan adam, onun hüquqlarını müdafiə edən, əlbəttə Xocalı soyqırımını yad eləməyə gələn insanlara nifrət bəsləmək, onlara problemlər yaratmaq istəmir. Adam konkret olaraq Azərbaycan xalqının düşmənçiliyi Ermənistana rəğbət bəsləyir. Və onun hakimiyyətdə qalması atasının defakto təhvil verdiyi torpaqları de yure ermənilərə təhsil eləməkdən ibarət. Mahiyyəti bundan ibarət. Yoxsa bu illər ərzində bir qarış torpaq azad edilərdi. Nəsə bir hərəkətli olardı. Dünya daha cəsarətlə, daha qətiyyətlə işğal olmuş torpaqların azad edilməsini tələb edilər. Yox belə bir şey. Çünki işsiz bir siyasət var. Gözü kölgəli, oğru, korrupsiyoner, qeyri-legitim bir hakimiyyət dünyadan belə şey tələb edə bilərmi? Ayıbdır. Berlinin mərkəzində Brandenburg qapıları yanında mitin keçirmişəm. Aslında Xocalıya ədalət tələb edir. O burada Xocalıları anmaq üçün gələn adamları sıxma boğmaya salırlar. Əzirlər, qapıları oradan keçəndə xanımlar yerə yıxılır. Nə bir yapmışsın, nə vəhşət. Dünya baxır. Həkisində məntiq nə olmalıdır ki, burada 10 minlər, 100 minlər haykırmalıdır dünyanın ictimai şuuruna, təfəkkürünə təhsil eləmək üçün ən yaxşı fürsətdir. Bəzən deyirlər ki, biz hakimiyyətlə uyğun gələn nöqtələrdə birləşməliyik. Yaxşı tutaq ki, seçki məsələsində, insan haqlarında, məhkəmədə biz bir araya gələ bilmirik. İndi biləsin ki, bu məsələdə də bir araya gələ bilmirik. Biz Xocalıların yad edilməsi istəyir, hakimiyyət isə bunu istəmir. Bununla da sübut olunur ki, bu hakimiyyət Azərbaycan xalqına yaddır. Yad da hələ yumuşaq ifadə düşməndir və heç bir halda bu xalqın dirçəlməsini, özünə inamının artmasını istəmir, qətiyyən. Çünki belə tədbirlər bütün dünya xalqları üçün keçərlidir. Belə tədbirlər insanları, cəmiyyətləri motivasiya edir, ruhlandırır, qətiyyətləndirir, təşkilatlandırır. O isə bunu istəmir. Paramparça belə yarı sönür, görünmür, o izdiham görünmür. Çünki buna baxan insanlar daha coşkulu, daha belə izdihamlı bir yürüyüş görsəydilər, ziyarət görsəydilər, daha da ruhlanardılar. İnsanlarda qələbiyə, qisasa inam artardı. Bu belə sönürlər ki, adam bizdən bir şey çıxmaz, heç gedib bir qəbr üstünə gül də qura bilmiriksə, biz necə düşmənləri oradan çıxarda bilərik? Biabırçılıqdır, ya bir daha deyirəm, bu Azərbaycan hakimiyyətinin Azərbaycan xalqına qarşı konkret düşmənçiliklər ibarətdir. Novxanda belə edirlər, 20 yanvarda belə edirlər, Xocalı soyqırımı günü belə edirlər. Daha hansı gündə onlar? Amma Jara festivalında çalışarlar. Bilə-bilə ki, məsələn, orada erməni müğənni var. Azərbaycanların buna xoşu gəlmir, əsəbləşirlər. Amma hər dəfə
İsrarla məsələ erməni müğənni başı gətirir, çalışağır, səs edirlər, onun şərəfinə nələr, ziyafətlər verirlər. O, budur bunların mahiyyəti. Zərrə qədər milli hissi olan hökumət elə şey edilməz, eləməz. İnsanların, xalqın, cəmiyyətin heysiyyətinə toxunmaz. Bunlar edirlər, çox edirlər. Əli Bəşə, siz qeyd etdiniz ki, çatdıra bilmədik. Sizin tərəfdarlarınızı yenə orada buraxmadılar. Bu nə münasibət? Bu, əlbəttə ki, biz səhərdən bu barədə danışırıq. Azərbaycan hakimiyyəsinin hangi